Kiev'de sefer, Kiev'e sefer eden Almanya ve Fransa lideri Ukrayna'nın şerginde devam eden münaqişaya son koymak için yeni sülh planı teklif edib. Moskva'ya yollanmazdan evvel Almanya kansleri Angela Merkel ve Fransa prezidenti François Hollande Avropa liderlerinin ersaya getirdiği yeni teşebbüsü Ukrayna prezidenti ile müzakirə edib. Siyasi şahçılara göre Avropanın bu sürpriz gedişi Amerika'nın Ukrayna'ya silah yardımını qabağlamaq məqsədi daşıyır. Belə ki, Avropa liderlerine göre Washington'un silah yardımı edəcəyi təqdirdə bunun gərginliyi daha artıracağından ehtiyat edir. Üç lider arasında baş tutan görüşdə Poroshenko danışıqların onda ateşkəsə dair güclü ümid qığılcımları yaratdığını söyləyib. Rəki yeni diplomatik danışıqların və sülh planının detalları barədə mətbuatda məlumat verilməyib. Merkel və olan Ukraynanın ərazi bütövlüyünə əsaslanan sülh planının bugün özləriylə Moskvaya gətirəcək. Maraqlıdır ki, Ukrayna böhranı başlayandan bu Merkelin Rusiyaya ilk səfəri olacaq.